Delta ştamı digərlərindən simptomları ilə fərqlənir. Belə ki, bu ştamma yoluxan şəxslərdə görmə zəifliyi, eşitmə zəifliyi yarana bilər. Xəbər zamanı xəbər verir ki, bu barədə ASTV-yə müsahibəsində infeksionist Ləman Qalimova məlumat verib. O bildirib ki, virusun ölkəmizdə yayılma ehtimalı yüksəkdir. Çünki qonşu ölkələrdə artıq virus yayılır. İnsanlar maksimum özlərini qorumalıdır. Gigiyena qaydalarına riayət etməli, insanların sıx toplaşdığı məkanlardan uzaq qalmalıdırlar. Əsas olan odur ki, vaksin aşkarlanıb və bu virusdan xilas yolu deməkdir.